Salam uşaqlar. Mən ə, keçən dərslərimizdə sizə kök altında n-ci dərəcədən x-i hesablamaq üçün kalkulyatoru deyəcəktim, amma videonun ə, sonunda yadımdan çıxdı, onu sizə göstərmədim. Deməli uşaqlar, 9-cu sinifdə, 8-ci sinifdə kök altında müxtəlif dərəcədən, yəni 2-ci dərəcədən fərqli 3-cü, 4-cü, n-ci və s. dərəcədən kökü hesablayarkən Biraz əgər ixtisar getmirsə, yəni onu hə, nə isə qüvvət üstünə gətirib ixtisar eləyə bilmiriksə, onu hesablamaqda çətinlik çəkirik. Çünki bəzi kalkulyatorlarda və telefonlarda sadəcə kvadrat kökü hesablamaq olur. Kvadrat kökü ondan başqa kub kökü də son model müasir telefonlarda hesablama olur, amma bundan başqa 4-cü, 5-ci, 6-cı dərəcədən ixtiyari bir ədədi, yəni qüvvətə bərabər olmayan bir ədədi hesablamaqda çətinlik çəkirik. Bunun üçün Play Marketdə root kalkulyator adlanan belə bir proqram var. Əla bir proqramdır. Deməli uşaqlar, burada yuxarıdakı hissədə kökün dərəcəsini yazırıq. Məsələn yazdaq 7-ci dərəcədən. Kökün altına da yazıram 31 bildiyimiz 21 yazdı məyə e, yox. Bildiyimiz kimi 21 heç nəyin 7-ci dərəcədən qüvvətinə bərabər deyil. Amma görürsüz burada bu hesabladı təqribi qiymətini çıxartdı. Sonra indi bir başqa burdan x-lərdən basanda silinir. Məsələn 5-ci dərəcədən gəlin yoxlayaq görək düzmü hesablayır? 32 Elirik ki 32 2-nin üstü 5 deməkdir. 5-ci dərəcə və kökün 5-ci dərəcəsi ixtisar gedir, sadəcə 2 çıxır. Bunu dəqiq bilirdik. Am indi gəlin bir ailə ədəd yazaq. Məsələn 24. 24 heç nəyin 5-ci dərəcəsindən qüvvəti deyil. Bəs onu necə hesablayarıq? Bax bu proqram sizin köməyincə çatır. İstənilən dərəcəni hesablamaq olar. Məsələn 100-cü dərəcədən burdan da yazaq 501. Gördüyünüz kimi hesabladı çıxartdı və yaxud 100-cü dərəcədən 4. Bu şəkildə hesablayıb çıxarır uşaqlar. Bu proqram çox faydalıdır. İstəsəniz bunu yüklüyüb istifadə edə bilərsiz.